Nizami rayonu Keşli qəsəbəsində yerləşən marketlərdən silsili uğurluq edilib. Naməlum şəxslər obyektlərə daxil olaraq orada olan kasa aparatı, pul, tütün məmulatları və saxlanıcı yerindən bir ədəd dəyəri 900 manat olan fotoaparat uğurlayıblar. Nizami rayon polis dairəsinin 23-cü polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində hadisələri törətməkdə şübhəli birindən Alubəy Abdurrahimov, Ədhəm Alubeydi və yetkinlik yaşına çatmayan daha bir nəfər saxlanılıb. Bu şəxslərin mağazalardan uğurluqlar etməsi, təhlükəsizlik kameraları vasitəsilə anbaan lentə alınıb. Marketi aparmaq üçün səhər girmişəm, qapı qvasiyonla açmışam, dostumla bir yerdən. Səhərdən viski, Red Bull, araq, bir də sigaret götürüb çıxmışam. İkinci səhər səhər girəndə post-terminal aparatını görüb, onu da götürmüşəm. Maskalar taxaraq baba marketə daxil olduq, oradan sigaret, araq, viski götürdük, çıxdıq. Nizami rayon polis dairəsinin 23-cü polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyat zamanı Keşlə və Enzes qəsəbələrində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Orxan Alıyev saxlanılıb. Bu şəxs də narkotik vasitə heroin və metamfetamin aşkar edilib. O ifadəsində narkotikləri Peyman adlı şəxsdən aldığını bildirib. Bölmə əməkdaşları tərəfindən həmin şəxs Peyman Əliyev də saxlanılıb. Onun üzərindən isə 1 kilograma yaxın heroin və marihuana aşkar edilib. Narkotik vasitəni üzərimə alıb satarkən polis əməkdaşları yaxınlaşıb mənə üstümə baxış keçən zaman salafan paketdən narkotik vasitəni aşkar etmişlər. Faktlarla bağlı araşdırmalar davam etdirilir.